bayramı deyiləndə şübhəsiz ki, ilk ağla gələn onun parlaq simvolu şam ağacı olur. İnsanlar hər il bayram ərəfəsində şam ağacını bəzəmək üçün oyuncaqlar, rəngli işıqlar və digər bəzək əşyaları almaq məqsədi ilə müxtəlif satış məntəqələrinə üz tuturlar. Bu təlaşlı dövrdə isə ən maraqlı sual bir şam ağacının bəzədilməsi bizə neçəyə başa gəlir? Günümüzdə yeni il bayramını parlayan şam ağacı olmadan təsəvvür etmək çətindir. Məhz o evə istilik, rahatlıq və sehirli bir atmosfer gətirir. Şəhər küçələrini isə yaxınlaşan möcüzə hissi ilə doldurur. Dekabr ayında hər evdə yaşıl budaqlar üzərində işıqlar yanır, həyətlərdə və meydanlarda isə işıq saçan bayram ağaclarını görmək olur. Şam ağacının bəzədilməsi çoxdan sadəcə bayrama hazırlıq olmaqdan çıxaraq, hər bir ailənin qoruyub saxladığı və nəsildən nəslə ötürdüyü, ona öz sevimli və xüsusi elementlərini əlavə etdiyi bir gözəl ənənəyə çevrilib. Və əlbəttə ki, yaşıl gözəl ağac daim rəngli işıqlarla, parlaq oyuncaqlarla və gələcək ili simvolizə edən fiqurlarla bəzədilir. Şam ağacının altında isə həmişəki kimi hər kəsə tanış personajlar, Şaxta Baba və Qarqız, balaca elflər və dəcəl cırtdanlar öz yerini tutur ki, bu da evə əsl qış nağılab havası gətirir. Şam ağacının bayrama hazırlanması və bu unudulmaz sehirli atmosferin yaradılması dövründə çoxlarını bir sual maraqlandırır. Onu bəzəmək üçün təxminən nə qədər büdcə lazım olacaq? Məhz bu məqsədlə First News Az bazar qiymətlərini araşdırıb. Yeni il ağacının bəzədilməsi üçün qiymətlər. Şam ağacı ölçüsündən asılı olaraq 10 manatdan 1000 manata qədər, parlaq ulduzlar 5 manatdan 25 manata qədər, dekorativ sadə qutular 1 manatdan 6 manata qədər, dekorativ parlaq qutular 25 manatdan 40 manata qədər, rəngli işıqlar 30 manatdan 50 manata qədər, oyuncaqlar 5 manatdan 35 manata qədər, bantlar ölçüsündən asılı olaraq 1 manatdan 120 manata qədər, şam ağacı altlığı 15 manatdan 40 manata qədər, bəzək üçün quş üzümü 3 manat 50 qəpikdən 6 manata qədər, Şaxta Baba 40 manatdan 70 manata qədər, qar adamı 5 manatdan 50 manata qədər, cırtdan 5 manatdan 50 manata qədər, elf 5 manatdan 50 manata qədər, lampalar 20 manatdan 40 manata qədər, parlaq marallar 25 manatdan 60 manata qədər, xalça 15 manatdan 50 manata qədər. Beləliklə, hesablamalarımıza görə şam ağacının tam bəzədilməsi üçün orta hesabla 150 manatdan 500 manata qədər büdcə lazım olacaq. Gördüyünüz kimi qiymətlər fərqlidir, çeşid isə bol. Bizə ancaq zövqümüzə uyğun olanı seçib şam ağacını bəzəmək qalır. Faiqə Məmmədova, Nadir İbrahimli, First News TV.